Gör bunlar uşaqlarına bütün günü baxırlar. Uşaqlara, uşaqlara, anaları qınamaqdansa, o çıntır kişilər var, bəzi dırnaq arası. Dalına şalvar ala bilməyib, qızları alıb bədbəxt eləyənlər var, anası düşür qaplara. Oğlum, oğlum nə oldu, oğlumdan doğuldu. Qızımı mənə verəcəksən, qızın olacaq bəxtəvər. Qusum sənin başına. Deyə biri də mənə apardı elə bədbəxt elədi. Allah onun bəlasını versin. Versin bəlasını. Oğlun elə təriflədi, dedim yəqin bir müqəddəs yerə düşürəm. Getdim gördüm qaşqaldağım, Firzullahın biridir. Deyə qızları da elə aparıb alırlar, bədbəxt edirlər, hərəsi bir uşaqla qalır, biri çıxır burada qazanır, biri gedir orada qazanır, biri gedir burada qazanır, qınanlası qadın olur. Qadın adına ləkəsiz, danışığımızı bilmirsiniz, hərəkətimizi bilir. Elə kişiləri biraz aliment verməyən kişiləri götürün, bir iynəsin vurun, bir dibazolun vurun ki, hansısa bir arvadı alıb aparanda da küçələrə salmasın, arvad da burada oturub qazanmağa məcburiyyətində qalmasın. Mən uşağıma baxmayanda kimsə gəlib mənim qapımı döyüb, mənə 5 manat pul vermir, başa düşdünüz? Ya gedib əyri yolla qazanmalıyam, trasa çıxmalıyam, ya da oturub burada hörmətlə namusla, qiriyyətlə qazanmalıyam. Başqa yolum yoxdur mənim. İki yolum var. İstəyirsiniz, hansını istəyirsiniz? Qəribə adamlar sizə. Dedim, biraz o qaşqaldaq kişi, bəzi monitor arxası cəmatın arva, qızını alıb bədbəxt edib, aliment vaxtına da gələndə qısa-qısa verən kişilər var. 20-20, 30-30, 40-40, 50-50, 20-20, 30-30, 40-40, 50-50. Amma gel çöl quşlarına yaxşı bir 500 min xərcləyirlər. Adlarını da kişi qoyublar mənim üçün.